Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Rusiya Müdafiə Nazirliyi üsttərəfli bəyanatdan sonra ilk dəfə Qarabağda atəşkəs pozulub. Dağlı Qarabağda hərbi əməliyyatların başa çatması və Rusiya Federasiyasının sülh məramlı əməliyyatların başlanlığı andan etibarən ilk dəfə atəşkəs pozulub. Sonxəbər.az bildirir ki, bu barədə Rusiyanın Müdafiə Nazirliyi informasiya yayıb. 11 dekabrda Hadrutda atəşkəs rejiminin pozulması ilə bağlı bir hal qeydə alınıb deyə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Mənbə Sonxəbər.az